istənilən halda bu yararlı da əgər insana xoş hal gətirəcəksə. Özünüzə ən çox oxşayan bir neçə şeirinizi eşidək. Proqramımızın istəyəqələrində qəşəm müəllim. Bu möhtəşəm musiqi də bizi gözləyir hal-hazırda. Bilmirəm, indi Nasir bəy ya Humay xanım sizi cavablayacaq. Amma hər halda hal-hazırda yaşamaq istədiyimiz məqamları yaşayacaq. Buyurun. Mən əziz tamaşaçılarımıza sevmək arzulayıram, sevgi arzulayıram. İnsan bir-birini sevəndə, qoruyanda həyat gözəl olur. Get ağ balıncına saçlarını tök. Heç qorxu beləmə, gözlərimi yum. Sən Allah sinəngən qoluna aç tök. Bu ölmək fikrini bir tərəfə at. Gözünü yummağa qorxursan, quzum. Mən səni sevirəm, ölməzsən heç vaxt. Gördüm, mən deyəndi dünyanın işi. Könlün istəyəni milyon əlli tut. Qara gözlərinə ölüm iliksə, qorxma. Mən səni sevirəm. Get arxayın yat. Qorxma, üstümdədir gözüm həmişə. Ölüm bir tükünə toxuna bilməz. Qorxursan, gəl düşək torpağın üstə. Düşək ayaqyalın yeriyə, quzum. Düşək qatarlardan, təyyarələrdən. Düşək duflilərdən, mərtəbələrdən. Düşək torpaq dassın ayaqlarımız. Yenək çiçəklərə, güllərə nə olar? Əgər ayaqyalın yeriyə bilsək, düşüb dalımızca gələr adamlar. Hələ qatardayıq, təyyarədəyik. Hələ güllə üstə, bomba üstəyik. Ürəyin ağırsa, qatar yıxılsa, təyyarə sürüşsə göyün üzündən, qorxma, mən səni sevirəm. Ölməzsən heç vaxt, ölməzsən heç vaxt.